Salam, bu saata olan xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Danışıqlarda Dağlıq Qarabağı təmsil edə bilmərəm, Nikol Paşinyan. Tək başına piketin iştirakçısının taliyi məlum deyil. Azərbaycan Xalq Hərəkatının təsis konferansı keçirildi. Reallıq info saytının baş redaktoru İkram Rəhimov təcridxanada aclıq edir. O, ona qarşı irəli sürülən ittihamlara etiraz olaraq aclıq etdiyini bildirib. Dövlət Təhlükəsizliyi Xidmətinin təcridxanasında saxlanılan Reallıq info saytının baş redaktoru İkram Rəhimov yanvarın 21-dən müddətsiz aclıq edir. Onun doğmaları bildiriblər ki, İkram ona qarşı irəli sürülən ittihamlara etiraz olaraq aclıq edir. İkram Rəhimov aksiya barədə DTX rəhbərliyini məlumatlandırıb. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında DTX əməkdaşları tərəfindən saxlanılıb. Bundan sonra onun həbsinə sanksiya verilib. O, saxlanmadan öncə bildirib ki, Prezidentin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə təqib olunur. O, qabaqcadan 51 olan bir qrup şəxs tərəfindən hədə qorxu ilə tələb etmə ittihamı ilə həbs olunub. Dekabrın 20-sində məhkəmə həbs müddətini 2 ay 28 gün uzadıb. Cümə günü Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin yaxınlığında təkbaşına etiraz aksiyası zamanı saxlanılan gənc fəal Rəfail Hüseynzadənin taleyindən 2 gündür ki, xəbər yoxdur. Təkbaşına etiraz aksiyası zamanı saxlanılan gənc fəal Rəfail Hüseynzadənin taleyindən 2 gündür xəbər yoxdur. Cümə günü saat 17:00-a yaxın polisdən telefon edilərək bildirilib ki, onu Nəsimi rayon məhkəməsinə aparırlar. Bakı Ağır Cinayətlər Məhkəməsinin yaxınlığında saxlanılan AXÇP fəalları ötən gün axşam onu məhkəmə binasında görüblər. Lakin Rəfail Hüseynzadənin sonrakı taleyi məlum deyil. Görünür, AXÇP-nin digər 3 fəalı kimi onu da inzibati qaydada həbs ediblər. Polis və məhkəmələr gənc fəalın taleyi ilə bağlı məlumat vermirlər. Xatırladaq ki, Rəfail Hüseynzadə siyasi məhbusların azadlığa buraxılması tələbi ilə etiraz aksiyası keçirib. O, AXÇP üzvü təkbaşına etiraz aksiyaları keçirməklə tanınan Füzuli Hüseynovun oğludur. Yanvarın 25-də AXÇP fəallarının cinayət işi üzrə məhkəmə prosesində iştirak üçün Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısına gələn və orada polis tərəfindən saxlanılan AXÇP fəallarından 3-ü həbs edilib. Digər saxlanılanlar müxtəlif cərimələr və şifahi xəbərdarlıq edildikdən sonra sərbəst buraxılıb. Yanvarın 25-də Gədəbər rayonu icra hakimiyyətinin keçmiş başçısı Salih Rüstamov, onun qardaşı oğlu və AXÇP fəallarının cinayət işi üzrə məhkəmə prosesində iştirak üçün Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısına toplaşanlardan 11 şəxs saxlanılıb. Bunu Azərbaycan Xalq Cəbhəsi partiyasından bildiriblər. Verilən məlumata görə, Nəsimi rayon məhkəməsinin qərarı ilə AXÇP fəalları Orxan Səlimzadə, Ayaz Qasımov və Mehdi Nağıyevin hər birinə 30 sutka inzibati həbs cəzası verilib. Daha 2 fəalın Kənan Əziz və Ceyhun Arifin isə 200 manat cərimə edildiyi açıqlanıb. AXÇP bildirir ki, partiyanın fəalları Xəyal Əliyev, Fuad Tağzadə və Mahir Üstəmli isə 50 manat cərimə edilib. Daha 2 fəalın isə şifahi xəbərdarlıq edilərək sərbəst buraxıldığı söylənilir. Partiyadan bildirildiyinə görə inzibati qaydada cəzalanırlar polisin qanuni tələbinə əməl etməməkdə günahlandırırlar. Bu deyilənlərə hələlik Nəsimi rayon məhkəməsi və başqa rəsmi qurumlardan məlumat almaq mümkün olmayıb. AXÇP verilən ittihamları qəbul etmir. Fransada sarı jiletlər aksiyasının 11-ci mərhələsi başlayıb. Etiraz aksiyası paytaxtda müxtəlif mərhələlərdə keçiriləcək. Fransa polisi aksiyanın başlamazdan əvvəl Parisin mərkəzinə Zəfər Tağına zirehli texnika cəlb edib. Fransada sarı jiletlər aksiyasının 11-ci mərhələsi başlayıb. Etiraz aksiyası paytaxtda müxtəlif məhəllələrdə keçiriləcək. Bu həftə aksiyalar həmişəkindən fərqli olaraq Paris və Bordo şəhərində sarı gecə aksiyası ilə davam edəcək. Bildirilir ki, etiraz aksiyaları zamanı polisin LBD silahlarından istifadə etməsi bir çox aksiyacıların ağır yaralanması ilə nəticələnib. Aksiya iştirakçılarının polisin belə silahlardan istifadə etməməsi çağırışlarına hökumət məhəl qoymayıb və LBD silahlarının istifadə olunacağını bildirib. Bu həftə sarı jiletlər aksiyacılarına etiraz edən yeni qırmızı yaylıqlar aksiyası da keçiriləcək. Fransa polisi aksiya başlamazdan əvvəl Parisin mərkəzinə Zəfər Tağına zirehli texnika cəlb edib. Ermənistanın baş naziri Nikol Paşinyan bir daha bildirib ki, Qarabağ danışıqlarında yalnız Ermənistanı təmsil edir və Dağlıq Qarabağın adından danışıqlar apara bilməz. O bildirib ki, bunun səbəbi Dağlıq Qarabağ sakinlərinin onu baş nazir seçməməsidir.
Ermənistanın baş naziri Nikol Paşinyan bir daha bildirib ki, Qarabağ danışıqlarında yalnız Ermənistanı təmsil edir və Dağlıq Qarabağın adından danışıqlar apara bilməz. O bunu yanvarın 25-də Avrasiya İqtisadi Komissiyasının Moskvadakı baş qərargahında keçirdiyi brifinqdə deyib. Paşinyan deyib ki, bunun sadə bir səbəbi var. Onlar Ermənistandakı seçkidə iştirak etməyiblər. Məni baş nazir seçməyiblər. Ona görə də mən bu danışıqlarda Dağlıq Qarabağı təmsil edə bilmərəm. Davosda Azərbaycan Prezidenti İlham Əliyevlə görüşün detalları barədə sualı gəldikdə isə Paşinyan deyib ki, həmin saat yarımlıq görüşdə elə bir ciddi müzakirə olmayıb. O qeyd edib ki, bundan qısa çəkən Astana görüşü daha əhatəli və daha vacib olub. Bugün Azərbaycanda yaradılmış yeni hərəkatın təsis konferansı keçirilib. Böyük maraqla qarşılanan bu tədbirə 300-dən çox iştirakçı qatılıb. Yanvarın 19-da elan olunan Azərbaycan Xalq Hərəkatının ADP qərargahında təsis konferansı keçirilib. Tədbirə 20-dən çox siyasi partiya rəhbəri və 300-ə yaxın iştirakçı qatılıb. Konferans Azərbaycan himni ilə start götürüb. Tədbiri giriş sözü ilə açan hərəkatın təşəbbüskarı, sabiq Daxili İşlər Naziri AMDP sədri İskəndər Həmidov Azərbaycan Xalq Hərəkatının yarama səbəblərindən indiyə qədər gördüyü işlərdən və gələcəkdə görəcəkləri işlərdən danışıb. Konferans Koroğlu Üvertürasının sədaları altında başa çatıb. Venezuelada etirazlar səngimək bilmir. Artıq Avropa Birliyindən Maduroya xəbərdarlıq edilib. Venezuela prezidentindən ən yaxın vaxtda yeni prezident seçkisi təyin edilməsi tələb olunur. Almanya və digər Avropa Birliyi ölkələri bildiriblər ki, əgər yaxın vaxtlarda Venezuelada yeni prezident seçkisi təyin edilməsə, ABŞ-ın ardınca müxalifət lideri Juan Guaidonu legitim prezident kimi tanımağa hazırdırlar. Almanya hökumətinin nümayəndəsi Stefan Zaybert bildirib ki, ötən il keçirilən seçkilər azad və ədalətli hesab olunmadığından Berlin hazırki prezident Nicolas Maduro'nu legitim hesab edə bilməz. İspaniyanın Xarici İşlər Nazirliyi də oxşar bəyanatla çıxış edib. Avropa Birliyinin xarici siyasət məsələləri üzrə rəsmisi Federica Mogherini də bundan əvvəl Venezuelada azad və ədalətli seçki keçirməyə çağırıb. Maduro isə özünü legitim prezident sayır və deyir ki, ölkədə ABŞ-ın dəstəyi ilə hərbi çevrilişə cəhd edilir. Bugünlük və bu həftəlik bu qədər. Gələn həftə görüşmək ümidi ilə sağ olun, salamat qalın.